Bugünkü dərsimiz olacaq kompüter qrafikasının əsasları. Çox hissəsi nəzəridir və bir hissəsi də azacıq bir hissəsi də hesab əməliyyatı olacaq. Amma 99% hissəsi nəzəri olacaq. Çalışacağıq burada diqqətli olmağa. Bir də ki, orada rəng çalarların falanı asan yollarla izah eləyəcəm ki, əzbərçiliyə yol verməyəsiniz. Yəni artıq sıfırlarla 255-lərin hərəkətindən biləsiniz ki, burada cavab nə olacaq. Deməli, kompüter qrafikasından söhbət gedirsə, ümumiyyətlə qrafikadan söhbət gedəndə bilin ki, şəkildən, sxemdən söhbət gedəcək. Kompüter qrafikası ilk başlanğıcı 1951-ci illərə təsadüf eləyir. Bunların bizə heç bir aidiyyəti yoxdur. İlkimi, heç nəyə ehtiyac yoxdur. Yəni onun ilkimi sizə düşə biləcək bir sualı yoxdur. Gəldik kompüter qrafikasının tətbiq sahələri. Aha. Kompüter qrafikasının tətbiq sahələri. Birincisi, informasiyanın əks olunması, yəni vizuallaşdırılma. Vizuallaşdırmaya rendering də deyirlər. Üç ölçülü fəza modellərinin iki ölçülü müstəvi modellər şəklində əmələ gətirilməsi prosesidir. Sonra olacaq layihələndirmə. Sonra olacaq layihələndirmə. Layihələndirmə nədir? Texnikada qurğuların və tikintidə olan məmulatların yaradılma prosesinin əsas mərhələsidir. Bax elə bu birinci dənə cümləni oxusanız bəsinizdir. Digər bir cümləyə ehtiyacınız yoxdur. Sonra modelləşdirmə nədir? Modelləşdirmə. Bu anlayış proseslərin həyata keçirdiyi və yaxud hadisələrin baş verdiyi hallarda müxtəlif tip situasiyaların imitasiyası kimi başa düşülür. İmitasiya bənzətmə mənasında gedəcək. Bunu kurikulumdan azdan çoxdan məlumatı olan insanlar biləcək ki, artıq modelləşdirmə imitasiya, yəni bənzətmə, oxşatma, bir şeyin oxşarın yaratma bu mənada gedəcək. Daha sonra gəldi qrafik istifadəçi interfeysi. Qrafik istifadəçi interfeysində isə axıra qədər oxuyasınız. İstifadəçinin proqram təminatı ilə qarşılıqlı əlaqəsini təsir etmək qabiliyyətinə malik olan proqramların elementləri və komponentlər başa düşülür. İnterfeys dedikdə kompüter sisteminin elementləri arasında qarşılıqlı əlaqənin təminatının metod və vasitələrinin məcmusu başa düşülür. Ümumiyyətlə biz interfeysi Neyman arxitekturasından falan da öyrənmişdik. Amma indi daha yaxşı bilmək üçün baxın demək olar ki bütün cümlələrimizin içərisində var qrafik istifadəçi interfeysi cümlələrində. Bunların bu dörd dənə anlayışdan hər hərəsindən bir dənə cümlə yadınızda saxlasanız bəsdir. Sonra baxaq görək kompüter qrafikası anlayışı neçə növə bölünür. Kompüter qrafikası ümumilikdə dörd növə bölünür. Bəzi mənbələrdə üç ölçülü ilə fraktalı bir yerdə də verirlər. Deməli olacaq raster, vektor, üç ölçülü, bir də fraktal. İlkin anlayışlar mövzumuzda şaqil üfüqi nöqtələrin bir-birinə vurulması, bir pikselin yaddaşda tutduğu yer, bunları bilirik. Amma bunu geniş şəkildə bu mövzuda öyrənəcəyik. Deməli dedi ki, kompüter qrafikası dörd yerə bölünəcək. Raster, vektor, üç ölçülü, bir də fraktal qrafika. Raster qrafikası dedikdə əsas elementi piksel və ya nöqtə yadda saxlanılacaq. Raster qrafikası deyilibsə. Raster qrafikası təsvirlərin yaradılması üçün başa düşülür. Çox gözəl. Sadə elementlər piksellərin massivlərindən ibarətdir. Təyin olunmuş. Hə, bu element piksel adlanır. Hə, raster qrafikasının əsas elementi dedim nöqtədir. Bu nədir? Baxın bir dənə çiyələk şəklidir. Orijinal şəkil. Sonra onu zoomlayıblar. Yəni böyüdüblər. Fikir verin pikselləşmə artıq baş verdi. Bu şəklin keyfiyyəti hara uşaqlar? Bu şəklin keyfiyyəti harab. Daha çox zoomlama baş verir. Fikir verin, tamamilə görüntü yaddan çıxıb. Deməli, buradakı bu bir piksel var ha. Baxın budur. Dörd bucaqlı. Bak, bu bir dənə pikseldir. Yəni bir nöqtədir. Yəni bildiyimiz en bitdi. Bu iki üstü en deyirdi. Ha, bak iki üstü en. Bak o en həminki endir. Başa düşə bilirik nə demək istəyirəm. Deməli raster qrafikasında şəkili böyüdəndə pikselləşmə baş verəcək və şəkil öz keyfiyyətini itirəcək. Bu raster qrafikasının olacaq nə? Mənfi cəhəti. Mənfi cəhəti. İndi burada raster qrafikasının
mənfi və müsbət cəhətlərində yəqin ki deyilib və mənfi cəhətlərindən biri də yaddaşda həddindən çox yer tutmasıdır. Raster qrafikasının üstünlükləri. Raster redaktorunda işlənmiş foto və rəsimlərin ən yaxşı emal vasitəsi olması ilə səciyyələnir. Deməli bizə düşər ki, raster qrafikasında ən yaxşı emal vasitəsidir. Bəli, tamamilə doğrudur. Rənglərin ardıcıl tədrisi paylanması, sonra yarım tonların ötürülməsinin yüksək dəqiqliyi, yəni istədiyin rəng çalarını ala bilərsən. Bu olacaq raster qrafikasının iki dənə üstünlüyü var, o da burada. Sonra raster qrafikasının çatışmazlığı, çatışmazlıqlarına nümunə olaraq dedik ki, pikselləşmə baş verir, çox getdin deyəsən. Raster qrafika təsvirlərin ölçülərini böyüdəndə keyfiyyətin kəskin şəkildə aşağı düşmə səbəbi, yəni pikselləşmənin baş verməsi. Raster qrafik təsvirlərin həcmi piksellərin sayından asılı olaraq kifayət qədər çox olur. Dedim, yaddaşda həddindən çox yer tutur. Bu da olacaq raster qrafikasının çatışmazlığı. Deməli, raster qrafikasının iki dənə çatışmazlığı var. Biri şəkili böyüdəndə şəklin keyfiyyəti aşağı düşür, yəni pikselləşmə baş verir. Bayaqçı tiyələyin şəkli kimi. İkinci keyfiyyət çatışmazlığı isə həddindən çox yaddaşda çox yer tutmasıdır. Raster qrafikasına aid olan proqramlar. Photoshop, Paint proqramı, PhotoStiller, Adobe PhotoPaint. Baxın, Tracy'dir. Picture Publisher, Coral Painter, Pixel Paint, Tux Paint falan var. Onlar da hara aiddir? Raster qrafikasına. Biz bu proqramların adlarını əməliyyat sistem nə idi? Tətbiqi proqram təminatında keçmişik. Proqram təminatı mövzusunda keçmişik. Bu proqramların adını. Əgər proqram təminatı bölməsini açarsınız, baxarsınızsa ki, burada bəzi proqramların adı var, amma proqram təminatında yoxdur, tətbiqi proqram hissəsində. Yoxdursa uşaqlar, ora öz kitabınıza qələmlə yazarsınız ki, o səhifəni də açıb təkrar eləyəndə görəsiz, bu səhifəni də açıb təkrar eləyəndə görəsiz. Daha sonra İndi bir PDF-də qeyd eləyəcəm. Şimdi yazıb ağdara, bunları burada yazmayayım mən. Bindi elim. Siz də zəhmət olmasa qeyd eləyin. Kitabda var olmalı. Deməli uşaqlar, sizə desəm monoxrom. Bu rəng dərinliklərindən söhbət. Bu rəng çalarıdır. Mənə deyəcək monoxrom rəng çalarıdır. Monoxrom. Monoxrom deyirsə, yenə də iki üstü en düsturuna görə mono 1, yəni iki üstü 1. Yaddaşda nə qədər yer tutacaq bir pikselin bir nöqtə? Bir bit. Desə turu kale, yenə də iki üstü en düsturuna görə iki üstü 24, yəni 24 bit. Bir pikselimiz yaddaşda. Desə RGB'de de iç üstü 24 kadardı. Yani 24 bit. Bazı mənbələrdə 3 byte da verip səhv de değil. Həqiqətən de 24 biti 8'e bölsem byte'a keçirtmek için 3 byte almış olaram. Turu kalede hansın. Daha sonra geldi SMYK. Oy, sığının əksi yazdım. Bu da eləyəcək 2 üstü 32. Yəni 32 bit. Semiyaka, turu kalə, monoxrom. Nə qaldı? Haykalə 2 üstü 16. 16 bit. Təhlükəsiz rənglər. Təhlükəsiz rənglər 8 bitdir. Yəni 2 üstü 8, 8 bit. Yazıb çatdıra bilirsiniz? Değerli Əla. Təhlükəsiz. Ümid edirəm yadımdan monoxrom turu, RGB, semiqa, hay, təhlükəsiz. İnşallah ki, yadımdan çıxan yoxdur.
çıxan olsa da əlavə eləyərəm bura. Əgər yazmısınızsa bu səhifəni dəyişmək istəyirəm. Ben. Nərmi yazdım. Mermerime yazdım. Tamam. İndi isə uşaqlar. Gəldik burada ayırd etmələr var. Ayırd etmələr. Bu kadr buferləri falan sizə düşmür, ehtiyac deyil. Elə belə PDF atmışam. Baxmaq istəsəniz baxa bilərsiniz. Yəni o durub o şeylər düşmür. Nətər deyim, boş-boş şeylər belə deyək də, çoxut formada desəm də. Gəldi bizə bax düşür hə, ekranın ayırd etməsi, orijinal təsvirin ayırd etməsi, bir də printer təsvirin ayırd etməsi. Bu üç dənə qəşəng gözəl şəkildə düşür. Orijinal təsvirin ayırd etməsi qrafik təsvirin öz xassəsidir. Qrafik təsvirin öz xassəsidir. Diqqətli olacağıq. Sonra DPI ilə ölçülür. Don't per inch. Bir düymə düşən nöqtə sayı. Don't per inch. Bir düymə düşən nöqtələrin sayı ilə. Bir düyümüz de işlem %54 santimetrede. Orijinal təsvirin demeli ayırd etmesi olsa olacak DPI. Don't per inch. Bak yadda saxlayın. Orijinal təsvirin ayırd etmesi DPI. Daha sonra geldi. Ekran təsvirinin ayırd etmesi. Ekran neyle ölçülür uşaqlar? Piksel ile ölçülür de düzdür. Axı səhərdən şəkildə deyirik ki piksellər. Ekranın ayırd etmesi varsa olacak piksel per inç. Ekranın ayırd etmesi piksel per inç. Bir düymə düşən piksel sayı. Bakın bir düymə düşən piksel sayı. Ekran ayırd etmesi olacak. Bir düymə düşən piksel sayı olacak piksel per inç. Bunu da yadınızda saxlayırsınız. Yenə də deyirəm bir düyümümüz 2,54 santimetrdir. Sonra printer təsvirinin ayırd etməsi. Printer təsvirinin ayırd etməsi. Burada is olacaq LPI. Line per inch. Bir düyüm sahədə yerləşən tor xətlərin sayı. Bir düymə düşən xətlərin sayı. Line per inch. Bunu da bu cür yadda saxlayasınız. Deməli, qısa özət keçirik birbaşa. Orijinal təsvirin ayırd etməsi olsa olacaq DPI. Orijinal təsvirin ayırd etməsi DPI. Don't per inch. Bir düymə düşən nöqtə sayı. Ekran təsvirinin ayırd etməsi olacaq ki, pixel per inch. PPI. P, i kimi yazılır. PPI. Bir düymə düşən piksellərin sayı. Printer təsvirinin ayırd etməsi isə olacaq LPI. LPI. Line per inch. Bir düymə düşən tor xətlərin sayı ilə ölçülmüş olacaq. Burada sualı olan var bu üç dənə də. Xeyr. Evet. Aydın. Gözəl. Sonra gəldi qrafik təsvirlərinin fiziki ölçüləri. Yəni bildiyimiz şaquli üfüqi nöqtələrin sayını soruşmaq istəyir. Qrafik təsvirin fiziki ölçüləri. Eni vurulsun hündürlüyü. Biz qrafik təsvirin həcmini hesablayanda da nə deyirdik? Şaquli nöqtəni vururduq üfüqi nöqtələrin sayına. Yəni şaquli hündürlüyü vurulsun en. Həm piksellərin sayı ilə piksel təsvir məsələn 800-ün 600-ə həm də uzunluq vahidi santimetr, millimetr bir də düyüm ölçüdə də olurlar. İndi gəlir vektor qrafikası. Vektor qrafikası. Vektor qrafikasının əsas elementi düz xəttdir, əsas elementi. Vektor dedikdə regulyar strukturların əsas yaradılan təsvirlər başa düşülür. Bu tip təsvirlər sadə həndəsi anlayışlar, primitivlər, nöqtə, düz xətt, düz bucaqlı çevrə, demək olar ki, riyaziyyatla bağlı bütün fiqurlar əsasında təyin olunur. Yəni düz xətlər əsasında təyin olunur. Raster qrafikasının əsas elementi nöqtədir. Vektor qrafikasının əsas elementi isə dedik ki, nədir? Düz xəttdir. Vektor qrafikasının əsas üstünlüyü ondan ibarətdir ki, uşaqlar. Baxın, şəkil, çiyələk şəkli bayaq da var idi. Amma 4 zoom eləyiblər, yəni böyüdüblər, heç bir effekt etməyib. 16 zoom eləyiblər, heç bir yerində effekt etməyib.
Deməli, vektor qrafikasında şəkli nə qədər böyüdürüksə böyüdək, şəklində pikselləşmə baş verməyəcək, yəni keyfiyyət aşağı düşməyəcək. Başqa bir üstünlüyü də odur ki, yaddaşda raster qədər yer tutmayacaq. Raster qrafikasında şəkli böyüdən kimi həcm də böyüyürdü. Vektor qrafikasında isə belə deyil. Raster qrafikasının mənfi cəhəti vektor qrafikasının üstün cəhətinə çevriləcək artıq. Vektor təsvirinin üstünlükləri. Təsvirlərin vizual keyfiyyətini itirmədən, yəni görüntü keyfiyyətini itirmədən ölçülərini kifayət qədər dəyişdirmək mümkündür. Yəni kifayət qədər böyüdə bilərəm. Qurulmuş təsvirlərdən maksimal dəqiqliyə %1 mikronlarla nail olmaq mümkündür. Dediyimiz kimi böyüdürükdə. Vektor təsvirlərdən ibarət olan fayl raster təsvirinə nisbətən az yer tutur. Rastera nisbətən vektor yaddaşda az yer tuturdu. Bu da üstünlüyüdür. Vektor təsvirlər yüksək çap keyfiyyətinə malik olurlar. Keyfiyyət itmədiyi üçün yüksək çapada malik olurlar. Vektor təsvirləri düyün nöqtələri boyunca ayrı-ayrılıqda redaktə etmək mümkündür. Vektor təsvirləri asanlıqla raster təsvirlərinə ixrac etmək mümkündür. Deməli, vektoru asanlıqla rastlara da çevirə bilərik. Mənfi cəhətlərinə baxaq indi. Müxtəlif mürəkkəb rəng sxemlərinin tətbiqi həllini tapa bilmədiyi üçün vektor qrafik rəsimlərdə realizm ənənələrinin özünü doğrultmur. Amma raster da dedik ki, uşaqlar, müxtəlif rəng sxemlərindən geniş istifadə edə bilərik. Hətta bütün rəng tipindən istifadə edə bilərik. Raster qrafikasına tətbiq olmuş geniş profilli effektlərin vektor qrafikasında həll variantları kifayət qədər deyil. Bəli. Praktik olaraq raster təsvirləri müəyyən səviyyədə vektor təsvirlərə ixrac etmək olmur. Baxın, deməli vektoru rastera ixrac eləyə bilirdi, üstün cəhət idi. Raster isə vektora ixrac eləyə bilmir. Bu da olacaq vektor qrafikasının çatışmazlıqları. Daha sonra uşaqlar, raster təsvirləri müəyyən səviyyədə vektor təsvirlərə ixrac etmək olur. Rasterları müəyyən səviyyədə, hamısını yox, müəyyən səviyyədə. Və bunlara vektorizatorlar deyirlər. Yəni raster şəkilləri vektor şəkillərə çevirən proqramlara vektorizator deyirlər. Və bu da iki dənə proqramdır. Biri Adobe Streamline-dır, biri Corel Trans-dır. Bax bunu yadda saxlayın ki, deməli vektorizatorlar hansılar idi? Raster qrafik təsvirləri vektor qrafikasına çevirənlər idi və iki dənə proqram idi dediyim. Daha sonra elə bu səbəbdən də vektor qrafikasına əsasən təsvirlərin yaradılması raster ilə emal üçün nəzərdə tutulmuşdur. Vektor qrafik redaktorlar Adobe Illustrator, Macromedia Freehand, CorelDRAW, Macromedia Freehand'in versiyaları var 5, 7, bu kimi versiyalarına da baxa bilərsiniz. Sonra gəldi fraktal qrafika, yəqin genişlənmələr də axırdadır. Fraktal qrafika. Fraktal qrafika sözünü harda görsəniz bilin ki, riyazi düsturlardan söhbət gedəcək. Riyazi hesablamalar. Riyazi hesablamalar əsasında avtomatik generasiya olan təsvirlərin yaradılması üçün başa düşülür. Ən çox bunlardan uşaqlar, mühəndislər falan istifadə edirlər də, konkret dəqiqlik tələb edir çünki bunlar. Fraktal qrafikada baxın. Nə gözəl şəkildir. Fraktal qrafikaya aid olan proqramlar hardadır? Aha, yaradılması müxtəlif proqramlardan istifadə edilir. Artable, Ultrafraktal, Fractal Explorer, sonra nə bilim, Afloffice var idi, Mastica, başqa fraktallar, o obuslar üç ölçülü artıq, hə, Maya falan. İndi isə keçək üç ölçülü qrafika. Üç ölçülü qrafika. Üç ölçülü qrafika ixtisaslaşmış proqramların köməyi ilə səfihdə obyektin üç ölçülü modelinin həndəsi proyeksiyasını qurmağa imkan verir. Bircə dənə cümlənin bəsindir. Üç ölçülü qrafikada uşaqlar, 3D sözünü harda rast gəlsəniz, bilin ki, üç ölçülü qrafikaya aid olacaq. 3D sözünü harda rast gəlsəniz, bilin ki, üç ölçülü qrafikaya rast gələcəksiniz. 3D-yə aid, məsələn, gedirsiniz kinoya baxırsınız, eynəklər vurursunuz, o 3D-dəki kimi özünüzü təsvir eləməyə başlayırsınız. Bax bunlar hamısı ona aid olacaq. 3D kompüter qrafikasının yaradılması üçün 3 əsas mərhələ var.
biri modelləşdirmə, tərtibat animasiya, bir də rendering. Bu arada bu mərhələlərin yerini dəyişdirmək olmaz. Ardıcıllıqla əzbərləməlisiniz. Deməli, baxın, bunu qeyd eləyirəm. Xüsusi istəyirsiniz, skrin eləyin. Bu mərhələ ardıcıllıqla olmalıdır. 3D modelləşdirmə, yəni modeling adlandırılan birinci mərhələdə obyektin modeli forması yaradılacaq. Deməli, 3D modelləşdirmənin birinci mərhələsi olanda birinci modelin özü forması yaradılır. Sonra tərtibat və animasiya. Animasiya varsa, deməli, hərəkət söhbəti olacaq da. Yazıb ki, tərtibat və animasiya adlandırılan ikinci mərhələdə obyektlərin hərəkəti bir-birinə nəzərən yerləşməsi təsvir olunur. Rendering gələcək ən son versiyasıdır, üçüncü versiyasıdır. Vizuallaşdırma adlandırılan üçüncü mərhələdə obyektin yekun obrazı yaradılacaq. Deməli, yekun obraz renderingdədir. Obyektlərin bir-birinə nəzərən yerləşməsi, obyektlərin hərəkəti, tərtibat və animasiyada olacaq. 3D modelləşdirmə isə birinci mərhələdə isə obyektin modeli və forması yaradılacaq. Bunu yadımızdan çıxartmayaq. 3D kompüter qrafikasının yaradılmasının 3 əsas mərhələsidir. 3D-də hansındaydı? 3 ölçülü qrafikadaydı. Fraktalda da deyil, vektorda da, rasterda da değildi. 3 ölçülü qrafikadaydı. İndi 3 ölçülü qrafikaya aid olan, dedim ki, içərisində D olanların hamısı, baxın, D olanlar var. Sonra ZBrush, Maya, sonra bildiyimiz Cinema 4D, sonra Wings 3D, Studio Max. Bunların hamısı hara aid olacaq? 3 ölçülü qrafikaya. Bax, bunların da adlarını əzbər. Düzdür, qara şriftlə düşməyib burada. Amma siz bunu əzbərləyəcəksiniz. Rəng modellərinə gələk. Rəng modellərini istəyirəm fərqli formada izah eləyəm. Burada düzdür, elmi dil də yazılıb. Qoy görüm, mən turu kaləni 24 bit yazmışam. Monokromu yazmışam 1 bit. Mən bunu biraz fərqli formada deyəcəm sizə. Bax, bu cədvəli quracam, amma fərqli formada Uşaqlar, mən bu rəng modelini bu cür qururam. Düzdür. Elmi dildən çıxmış oluram. Amma bu cür daha asan. Da durub o boydan əzbərləyənə qədər bu cür daha rahatdır. Da yazıram R, G, B. Şaqli formada da yazacağım. R, G, B. Elə belə yazdım ha bunu. Hələ ki. Hələ ki siz dəftərinizə yazmırsınız. Hələ başa düşək sonra. Ümumiyyətlə, kompüter qrafikasında, məsələn, Paint proqramını da qoyun açın. Paint proqramında da RGB rəng modelindən istifadə olunacaq. Paint, boyama. Baxın, RGB rəng modelindən. Edit kali eləyəndə rəng çağırınız qırmızı, yaşıl, mavi. RGB bu rənglərdən. İndi orada göstərdiyicə burada da izah eləyəcəm, çalışacağım. Ümid edirəm başa düşəcəyik. Ümumiyyətlə RGB deyəndə əlinizdə ardıcıllıqla saysanız birinci red'i deyirsiniz. Sonra green'i, sonra blue'nu. Deməli birinci rəngim nədir? Red. İkinci rəngim green, yaşıl. Üçüncü rəngim blue, mavi olacaq. Mənə desə ki, mənə ancaq qırmızı rəngi göstər. Qırmızı rəngin kodunu de. Yaxşı, mən bunu hardan əzbərləyim? Yaddaşımda necə saxlayım ki, bilim ki, bax, qırmızı rəngin kodu burada düzdür. Verilib sənə ki, qırmızı rəngin kodunu necə yaz. Amma mən o cür yadda saxlamıram. 0 ilə 255 ilə oynayacağıq. Minimum 0, maksimum 255 aralığında oynayacağıq. Əgər red deyirsə, deməli bütün rənglərdən maksimum tökür. Amma green'dən, yaşıldan tökmədi, bludan, mavidən də, yəni o qaba, kraskanın qabına, belə lorri dildə deyirəm ki, başa düşək, həmin o rəng boya qabına ondan əlavə eləmədilər. Deməli, mənə desə ki, qırmızı rəngi göstər, əlimlə həmən sayıram, R, G, B,
R harda durdu? Birinci yerdə. Deməli 255 birincidə duracaq, digərlərində sıfır. Deməli bunun kodu nə olacaq uşaqlar? 255 nöqtə 0 nöqtə 0. Bura kimi başa düşə bildiniz yoxsa yox? Bura kimi. Yani, böyle. Yani. Yaxşı, birdən mənə desə ki, mənə mavi rəngi göstər. Mavi. Mavi dedisə, deməli bunu Böyle. deyir də. R, G, B. Bunu harda dedim? Üçüncüdə. Orada 255 yazacak. O birilerde Deməli sıfır. üçüncüye 255 yazıram. Ben o bir içinde Digərlərinə sıfır. sıfır atıram. Deməli bu olacaq 0 nöqtə 0 255. Ben. Birdən mənə dedi yaşlı green. Green'e 255 yazacağım uşaqlar. Digərlərinə sıfır atacağım. Bunun da kodu qoyun buradan belə ayrım. Bunun da kodu olacaq 0 nöqtə 255 nöqtə 0. İndi bura bir şeye de dikkat edirik. Dikkat eləsək 255 RGB'de bir dənə 255 iki dənə sıfırın arasında oynuyor. Hansında varsa ona 255 yazdıq. Olmayanlara sıfır yazdıq. Bu onluk kodu inanıydı. Birden onlar ki mənə bunun 16'lık kodunu istese aşağılar. Harda 255 var onun yerine 2 tane F koyacağım. Olmayanlara 2 tane 0. Day durup ezberlemenize ihtiyacı yoktu. Bu iki green'de yani yaşılda 2 tane 0 1 0'ın yerine değil. 255'in yerine F, 0'ın da yerine 2 tane 0. Bu 16'lık kodudu. 0 0 0 0 255 neydi? E. Bura kimi hamı aydındı. Ben. Nermin, Nurane, Hadice. Ben aydın. Aydın. Əla. Efendim. Aydındısa indi bir şeyde de dikkat edin. Normalda her şeyi karıştırsa elimizi üstümüze böyle çeşitli çeşitli silende deyirik ki üstüm oldu kapkara. Belə deyirik de. Deyirik üstümüz oldu kapkara. Ama uşaqlar qara rəng black. Bak bılı adı kı yazdım. Black qara rəng. Qara rəngdə heç bir rəngdən tökməyəndə, yəni əlavə eləməyəndə olacaq nə? Qara Sıfır rəng. alındı. Bəli, gəlin bak paint rəngi, paint'e geldim. Qırmızı da sıfırdı. Yaşıl da sıfırdı, mavi de. Buradaki renge bakın, renk doldurmaya. Mavi renk dedim uşaqlar. Mavi nedir? Qara renk dedim mi? Mavi neydi? İndi bayağı dediğim kimi, kırmızı renk istəyirəm. Deməli R gibi. Kırmızı nedir? Red. Yalnız red'e 255 yerleştireceğim. Renge bakın, hemen kırmızı oldu. Yaxşı, bunu buradan silirəm, sıfır əlavə eləyirəm. Yaşıl istəyirəm. Silip yaşıl 255'i yaşla yazdım. Bakın yaşıl aldı. Daha sonra gelip istesem ki ben yalnız mavide olsun, mavide 255'i buraya yazanda burada 2 yazılıb diye bir ton farklandı. Oy, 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 oy. Aydındır yoldaşlar. İndi gelin bütün renkleri karıştıra. 255 düşürəm aşağı. 255. Baxın, ağappaq rəngi ağır. Ağdan canım. Deməli, bütün rənglərin qarışığı bir-bir bu fizikada da var da. Bütün Ben. rənglərin qarışığı bizə verdi ağı. Heç bir rəngin olmamalı bizə verdi nəyi? Kara. Bura white. Aha. Bunun yerine yazıram 255. 255. Burada da 255. Aha. Burada da yine de uşaqlar onluk koduna 0 0 0 qaranı verir. 16'lık kod istese menden olacak 0 0 nöqtə 0 0 nöqtə 0 0. Ağın kodunda da olacak 255 255 255. Bunun 16'lık kodu ise olacak FF nöqtə FF nöqtə e.
ümid edirəm ki, bura kimi azdan çoxdan bildik artıq. İndi isə RGB-ni bildik. Birdən mənə Semyeka ilə danışdı. Semyeka rəngim də RGB modelin üzərindədir. Baxın yoldaşlar, RGB-də 1255 2 sıfırla oynayırdımsa, Semyeka'da isə 1 sıfırla 2 dənə 255 ilə oynayacağıq. Aydındır? İndi Dön. bunu biraz aşağı çəkəcəm. Yenə də burada baxın. Belə bir xətt qoyun. Buraya yazıram. Siyan. Siyan. Magenta. Yellow. Black'ı da yazmışam da uşaqlar. Qaranı. Buranın S, M, Y, K. Semyeka, K. Bura ona görə yazıblar ki, Black'la Blue qarışmasın bir-birinə. Ona görə belə yazıblar. İndi bunu qaradan çıxardacağım. Qoyun xəttiyim. Burada da baxsanız, hanı burada? Burada da baxsanız görəsiniz ki, baxın 255 ilə 2 dənə. Bu birisində hanı qırmızında? Qırmızında 0-2 dənə idi. 255 bir dənə idi. Sarıda, magentada isə 255 2 dənə olacaq. İndi qayıdıram bura. Qayıdıram bura. Semyeka. Semyeka. Deməli gəlir siyan magenta baxın burada buluya daxil oluram. 255 255 buranı 0 eləyəcəm. Aha. Fikir verin. Buyurun 0 yazan kimi mənə verdi. Baxın sarı rəngi. Artıq sarı rəngi verdi. Deməli gəlirəm burada. Siyanda 255 255 0. 255, 255, 0. Mənə verəcək sarı rəngi. Magenta da 255. Artıq bu dəfə 0 oynayır. 0 gələcək ortaya. 255. Sarıda isə yox, səhv yazdım. Mən üzr istəyirəm. 250, 0 birincidə idi. 255, 255 olmalıydı. Mən səhv yazdım. Üzr istəyirəm. Bir saniyə. Pardon, düzəldirəm. Yazdım. Aha, sıfır dedim oynuyor. Bak sıfırı buraya yazdım. Sıfırı buraya yazdım. Olacak 255. 255. Daha bak sıfır artık. Harda varsa o həmin hərfin belə deyə də rəngi olacak. Siyanın. Sonra siyan, semyeka dedim. Sı mı? Mı? Magentan istəyirəmsə. Deməli sıfır burada olacak. 255'in biri burada olacak. Bir de burada olacak. Daha sonra yellow sarını istəyirəmsə artık sarının öz hərfi istiqamətində sıfır olacak. Bu da olacak 255, 255. İndi deməli olacak siyan 0.255, nöqtə 255. 16'lık kodun istəsə 00, FF, FF. Magenta'da. Magenta o dəqiqə semyeka. Düşünüm sığ mı? İkincidədir. Deməli 0-0 ortada olmalıdır. FF'ler de kənarda. FF'ler de kənarda. 255. Yerlerin dəyişik yazdım. Eybi yoktu. 255. Sonra gəldi yellow. Sarı. Semyeka. Y hardaydı? Üçüncüdəydi. Deməli, üçüncü sıfır olmalıdır. Üçüncü sıfır olmalısa yazıram üçüncüye sıfır. 255 nöqtə 255. Burada da olacak FF, FF, 0, 0. Bura kim aydındır? Yoxsa yox? Ben benim rahatla. Bunu bu yolla əzbərləyib. Yoxsa gedib orada belə, necə deyim, qarışdırsanız ki, aşı görəsən mən sarı rəngi necə alım? Bir dənə məntiqlə yadda saxlayırsınız. RGB-də, yəni RGB-də
1'den 255 2-0 ile oynayasınız. Hansı rəngi istəyirsinizsə onun yerində 255 olacaq. Digərləri sıfırdır. Semyekada isə hansı rəngi istəyirsinizsə onun yerində sıfır olacaq. Digərlərində 255'dir. Düzdür, mən yenə də deyirəm. Bilirəm ki, elmi cəhətdən düzgün demirəm. Amma bizə nə lazımdır? Onu əzbərləmək. Ki, yadımızdan çıxmasın. Bizə o hissəsi lazımdır. İndi gəlsək. Məsələn, testdə buradan çıxıram. Aha. Baxaq bura. Burada baxın qara rəngi verib. Ağ rəngi biz yazdığımız kimi qırmızı, yaşıl, bənövşəyi, magentanı bilin. Bənövşəyi və ya al qırmızı orta məktəb dərsliyində də belədir. Siyan mavi rəngdir. Bax, siyan mavi rəngdir. Sarı, göy, blue. Başqa nə var idi? O birisi də yəqin ki, özünüz bilirsiniz. İndi bunun testlərində biləcəyik. Semyekaya 32 bit demişəm. Semyekanı yazmışdıq mı bayaq? Ben Turuk yazmıştım. halinin yadındadır yazmışıq. Hamsun yazdı. RGB yazmışıq. Təhlükəsiz falan yazmışıq. Əla. İndi isə gəldik kompüter qrafikasındakı genişlənmələr, tiplər, təyinatlar, uzantılar. Genişlənmə yerinə uşaqlar, tip. Təyinat. Uzantı. Bu sözlərdən də hər hansı birinə rast gələ bilərsiniz. BMP, raster qrafikasının genişlənmələri. Bax, burada artıq bunu əzbərləyin. Raster qrafikasının genişlənmələri verir. BMP, bitmap'ın genişlənməsidir. Paint proqramında istifadə olunacaq və Microsoft tərəfindən təqdim edilib, yadınızda saxlayın. Burada da 8 biti falanı yazdı. High kalem yazmışam. Sö. Gəldik sonra PCX, PCX. Skan olunmuş fayl təsvirlərinin genişlənməsidir. Skan olunmuş fayl təsvirlərinin genişlənməsidir. Bunu da yadınızda saxlayacaqsınız. Və sual düşə bilir ki, skanerdən daxil olunmuş grafika hansı qrafik növə aiddir? Raster qrafikasına aiddir. Yadınızda saxlayın. Deməli, buradan da məlum oldu ki, skanerdən daxil olmuş həm raster aiddir, həm də genişlənməsi nə olacaq? PCX. Sonra gəldik GIF. İnternetdə ən çox istifadə olunandır. Ən çox istifadə olunan GIF formatının əsas çatışmayan cəhəti yalnız 256 rəng rejimində yazılması mümkün olmalı idi. 256 rəng rejimində. Ən çox da dedi ki, internetdə istifadə olunur və animasiyalı şəkil formatıdır. Animasiyalı şəkil formatı yadda saxlayacaqsınız. Sonra gəldik TIFF. Bu TIFF-in bir fığlısı da var. TIFF. TIFF formatı heç vaxt öz keyfiyyətini itirmir. Raster qrafikasında istifadə olunur. Sıxılmır, arxivləşdirilmir. Maksimum keyfiyyət surətində də gözəl şəkildə heç bir öz orijinallığını itirmir. JPG var, JPEG var. 10 dəfəyə qədər sıxlaşdırmaya imkan verir və diqqət eləsəniz, müasir telefonların ən çoxu elə nədir, JPG formatındadır. Çəkil. Sonra gəldik PSD, PSD. Photoshop'un genişlənməsidir. Və bunun da yadınızda saxlayın ki, sıxma üsulu yoxdur. Yəni arxivləşdirmə üsulu yoxdur pes edelim. PNG bu formada web sənədlərdə istifadə olunur. Paint proqramı təsviri susmaya görə bu formatda saxlayır. Bax, Paint proqram təsviri susmaya görə PNG formatında saxlayır. Bundan sonra uşaqlar arxa fonu olmayan da deyirlər buna. Arxa fonu olmayan. Sonra gəldi GIF. Sıxlaşdırılmış JPEG faylıdır. Bax, deməli JPEG faylı sıxlaşdıranda nə olur? JPEG. Və dediyim neçə dəfəyə qədər sıxlaşdırır? 10 dəfəyə qədər, bax burada qeyd eləmişdik. 10 dəfəyə qədər sıxlaşdırıla bilir. Vektor rasterla bitirdik. İndi isə gəldi vektor qrafikasının genişlənməsi. Vektor qrafikasının genişlənməsi, CorelDRAW'un genişlənməsi CDR elə öz adlarından CDR, CorelDRAW'un genişlənməsidir. Sonra Macromedia Freehand 5, Macromedia Freehand 7 versiyalarıyla AI Adobe Illustrator'un öz baş hərfləriyle VMF nədir? Windows Metafile yazmışıq bura. Metafile ifadə. Windows failinin genişlənməsidir VMF.
Windows sistemlerinde hə, istifadə olunur. Hə, aşağıda yazılmış deyil. Sonra gəldik. Hə, DBT-də uşaqlar bunu da yadda saxlayın ki, qövslər, formalar, əyri xətlər, xətlər, nə bilim, ilgəklər falan istifadə olunur. Sonra gəldi D, X, F. Bak, bunları da yadda saxlayın. D, X, F. 3 D'lerde, 2 D'lerde genişlənmələrdir. C, C, M. C, C, M. Kompüter grafikasından meta failində istifadə olunur. Kompüter grafikasının meta failində istifadə olunur. Bu da 3, 2C vektor grafikasında istifadə olunur. EPS fail formatı. Bak, bunlar da xüsusi təzə gəlib bunlar. Yadınızda saxlayın. EPS. Əməliyyat sistemi bölməsini açarsınız. Bunları əməliyyat sisteminə də əlavə edersiniz. Əməliyyat sistemində fail genişlənmələri var idi cədvəl. Bak, bunları orada əlavə edersiniz ki, onu təkrarlayanda bu da təkrar yadınızda qalsın. EPS-dən də keçdik. Sonra gəldik Paint grafik redaktoruna. Paint grafik redaktoruna. Paint grafik redaktorun keçin mi, saxlayın mı? Görəsən. Bu qədər əzbərləyə bilərsiniz, yoxsa? Mənim Yani graf bu kadar basit. graflar var ya, o bura ait değil ha. Azca da qalıb əslində nə? Graflar mövzusu bunun içinde değil. Yo yo, graflar ayrı mı? Bu kompüter grafikasıdır. Graf başqadır. Ha, Azca da bir şey qalıb beyler. inşallah. Çox azdır, elementar bir şey. Mən de siz öhdəsindən gələrsiniz. Sizin için bu nədir ki? Geçer mi? Pointu da geçer. Hə, azca qalıb. Paint proqramı orta məktəbdən sizin nə yaşınız var ki? 20 Ben. yaşınızda istifadə eləmişsiniz. Hə, gəldik Paint grafik redaktoru. Paint grafik redaktorun, baxın elə açmışam mən. Paint grafik redaktorunda ən çox sizə düşən hissələrdən biri fail sistemi, yəni fail menüsü. New, yeni Paint proqramı açır, sənəd açır. Open, ən son istifadə olunmuş Paint-də olan proqramlar göstərir sizə. Daha sonra gəldi save yaddaşa verir. Save as başqadan yaddaşa verir. Print çapa veririk. Özəlliklərinə baxa bilirsən. Exit çıxışa biləcək. Deməli uşaqlar, başqa adla da şəklimizi yaddaşda saxlaya bilərik. Öz adı ilə də yaddaşda saxlaya bilərik. Sonra baxım görüm neyə bilərik. Şəkili kəsə bilərik. Məsələn, bax burada bu fiquru çəkirəm. Daha sonra başqa bir rəng seçirəm. Gəlirəm bu fiqurda çəkirəm. Belə bir şey çəkdim. İndi istəyirəm ki, bu şəkili kəsəm. Fikir verin ikinci rəngə, K2-yə. Ağ rəngdədir. İndi gəlirəm burada selektdən iki formada kəsdirmə var. Bir düzbucaqlı seçdirmə, bir də var ixtiyari seçdirmə. Düzbucaqlı seçdirmə adı üstündədir, dördbucaqlı şəklində, düzbucaq şəklində kəsəcək. Amma ixtiyarı sən istədiyin kimidir. İndi düzbucaqlı kimi kəsirəm. Baxın. İstədim bak düzbucaqlı kimi görə bildisə, baxın düzbucaq kimi kəsdim. İndi uşaqlar bunu götürürəm, aparıram başqa yerə. Fikir verin, öz düzbucaqlı kimi də kəsdim. Və mən bunu hara aparsam, buradakı arxa fonun rənginə baxın, arxa fon nə rəng qaldı? Ağ rəng. Görə bilirsiniz buranı? Ağ rəngdə qaldı uşaqlar. Bəli. İndi Ctrl Z eləyib geri qaytarıram. Qaytardı. İndi gəlib bu K2-ni, K2-ni yaşıl rəyd elədim. İndi gedirəm. Yenə də düzbucaqlı seçdirməni eləyirəm. Bax, həmin ki hissəni kəsdim. Həmin ki hissəni kəsdim. Gəlin, indi o kəsdiyim hissəni başqa yerə aparam. Gördünüz, arxa rəngi yaşıl oldu. Deməli, bu K2 arxa fonun rəngini təyin elədi. Fonun rəngini seç. Aydın, yadda qalar. Ben. İndi yaxşı kontrol Z eləyib təkrar bunu geri qaytarıram. Düzbucaqlı seçdirməni dedim, indi ixtiyari seçdirməni. İxtiyari seçdirmə yəni sənin istəyinə uyğun. Məsələn, istəyirəm ki, buradan beləsin, kəssin, mənə versin. Buradan belə, kəssin, versin. Kəsdi, fikir verir. Hansı hissəni kəsmişdimsə, ixtiyari, yəni mənim istəyimə uyğun, kəsdi, mənə göstər. Daha sonra gəldik burada rötötü fırlatmaq. Şəkili istədiyin dərəcədə fırlada bilirsən. 360, 180, nə tər istəyirsənsə.
Daha sonra resize ölçünü değişebilirsen, mesela horizontal, vertikal, horizontal üfüqüdür, vertikal şaqülü formasıdır. İndi baxın, mən burada şeyde skew nədir? Dartma. Burada gəlib bunu yazıramsa 90. Yaxşı, 25 yazıram. Fikir verin, şəklim 25 dərəcə əyildi mi, dartıldı mı sanki? Ben. Daha sonra uşaqlar, burada ən çox elinən səhvlərdən biri də babu pipitka işarəsinə oxşayan. Babu rəngin dəyişimi. İndi gəlirəm. Mənim kale bileyim və yaxud da kale için fərqi yok. Bak, kale bileyim nə rəydədir? Qırmızı rəydədir. Gəlirəm rəng doldurmaya. Çölə elədim qırmızı rəng. Sonra gəlirəm boz rəngi seçirəm. İçəri tərəf elədim boz rəng. Bir dənə də mən belə bir rəng seçirəm. Bunu da elədim belə. Nəsə belə özümdən rənglər verdim də. Nəsə dəyişdirdim. İndi yaxşı. Mən istəyirəm ki, bu kale birimin rəngini buradan bax dəyişirəm. İstədiyim rəngi seçə bilirəm. Buradan yox. Gəlin başqa cür. Bax bu pipitkanı götürürsünüz. Pipitka da dedim bunun adı qaldı elə. Adi evdə bu nəfər deyim göz damcısı falan tökəndə görürsünüz. Onun baş hissəsi yumşaq olur. Belə qabın, dərman qabının içərisinə salanda əlini buraxan kimi dərmanın içindəki mayeni çəkir öz içinə. Düzdürmü? Ben. Pipitkanın içi dolur. İndi inşallah gəlib o pipitkanın üzərinə mən vuranda hansı yerdə duracamsa baxın bir kale birimə baxın yaşıldı. Ama gəlib qırmızının üzərində dururam. Qırmızının üzərində. Fikir verin. Kale biri qırmızı rəng elədi mi? Görə bildik. Veyahut da pipitkanın üzərinə gəldim. Kale birim qırmızı rəngdir. İstəyirəm, gəlirəm. Bu boz rəngin üstündə dururam. Baxın boz rəngdə oldu. Sonra brushımız fırça, pozan, qələm, söz yazabilirsiniz, mətn, tekst. Böyüdə bilirsiniz istənilən istiqamətdə. Fiqurlar çəkə bilərsiniz burada. Başqa rəngləri bir də özünüzdən rənglər əlavə eləyə bilərsiniz. RGB-ni də dedim burada ehtiyac yoxdur. Zoomlanması minimum 12.5'li səhv eləmirəmsə bəli düz yadımda qalıb. Maksimum da 800'dür. Zoomlama maksimum 800, minimum 12.5. Uşaqlar diqqət edin, Paint proqramı dediyi raster qrafikasına aiddir. Və böyütdükcə baxın pikselləşmə baş verir artıq. Görə bilirsiniz. Baxın pikselləşmə artıq baş vermiş oldu. Buradan da Paint proqramından elə bu qədəri öyrənsəniz bəsdir. Zaten burada şəkildə verib xüsusi bir proqrama falana ihtiyacımız yoxdur. Başqa buradan baxın görün. Select Crop Resizer 4 dedim bunları. Pozan qələm. Bunlar da dedik. Bəsan. Ancaq demək olar ki, mən danışdım. Gəldik əlavə cədvəllərimizə. Raster qrafikasına aid proqramları veriblər. Baxın, ayrıca vektor qrafikasına aid proqramları. Fraktal, 3D. İndi deyəsiniz ki, ay müəllim, biz bir dənə buranı oxusaq olar mı? Yox, olmaz. O tərəfi də oxusanız daha yaxşıdır. Zaten mən elə gəlir ki, çox çətin bir mövzuda olmadı. Çünki oxuduğunuz bir şeylərdir. Biz bunu axı proqram təminatında oxumuşuq da bunun öhdəsindən gəlmişik. İndi gəldik yoxlama suallarına. Kimin adını çəkəcəmsə hərə iki dənə testlə cavab verəcək. Kimin adını çəkəcəm zəhmət olmasa. Birinci sual Nərmin. Ben buradayım. Cavab ver birinci sual. Səsli oxu zəhmət olmasa. Aşağıdakilerden hangisi raster grafiği redaktörün fayllarının genişlenmesidir? D Yaxşı. variantıdır mənim. D variantı. Gördüm. Bəli. Pas neyin genişlənməsidir? Pascal. Pascal. Pascal onu görmədim. Proqramlaşdırma dilidir. Biz bunu Onda C. əsasında keçmişik Nermin. Bilməliydi. Bilmədim. Bilməliydin C kızım. Bunu variantı. hansı getdi? C'dir mənim. Gece, Cif, BMP, Dib. Bəli, Ha, C pası variantı. görmədim ona görə başlığına baxdım. Aha.
Birinci sual, yandırdın artık. Neyin Uyuyor bu senin problemindi? Beşinci suala Vefa cevap verir. Uygunluğu müeyyen edin. Demek bire uygundu D varyantı. İkiye uygundu. Yine bire D. Fraktal değilse ikiye C. Üçe de aynen Y. D varyantı. Bəli, tamamilə doğru dedi. Əla. İkinci sualı Nuranə. Bəli, siyah mavidir. Deməli bu 0 FF 00. 2-0 oynuyordu Yani Fiyan'da. okay. 2 tane 255. Rafa her öz sualına cevap verecek. Nurhane. Bir aitti D variantı. Bir aitti D variantı. Yo. Axı dedi ki Sem YK'da sıfırlar esas rol oynayacak. Demeli bir ait olacak ne? A A variantı. variant. Tarı. Sem YK Sımı Deməli, üçüncüdə olacaq sıfır. Üçüncüdə sıfır olan bax hansıdır? Bu. Y Y variantı. olacaq Y variantı. Bulu. Mavi. Hansıdır bu? RGB'de o. İndi bu hansı olar? Y olar? Variantı. C variantı. C variantı. C. 1'e A, 2'ye Y, 3'e C. Hansıdır? A variantı. Nurhan'la başa düşmemişi həmin o cədvəli. Aşağı düştüm, Mərinə başa düştüm. Sonra baxırıq buradan. Üçüncü sual Xədicə. Gəlmə. Üçüncü sual Burada düşmazlıqlarında çıxan sayısı iki başqa çıxır. Onu dəqiq oxumayın. Şey, təsir əmsərinin böyüdülməsi keyfiyyətinin kəskin şəkildə aşağı düşməsinə səbəb olur. İki aiddir bura. Sonra bir də beş. Təsvirlərin saxlanılması, emal edilməsi və ötürülməsi xeyli vaxt tələb edir. O da aiddir. Bir de 3. 3, 2, 3, 5 mənim. Təsvirlərin həcminin pikselərin sayından asılı olaraq kifayət qədər çox olur. 3 aiddir. Bəli. 4 yox. Bir Təsvirlərin de. saxlanması, emal edilməsi və ötürülməsi xeyli vaxt tələb eləyir. Bəli. Doğru. Buradan keçək. Leyla 14. sual. Ben deydi bu. Neçə rəng verir? Bəli, D. Amma qorxa-qorxa demə. Mono, 1. Dedim, 1 bitdi. Düsturumuzda 2 üstü N-dir. N hər zaman bit idi. Deməli, 2 üstü 1. 1'i gətirdim, qoydum N-in yerinə. Olacaq 2. Bəs 15, Leyla. Nurane 15. suala sen cevap verdin, Leyla cevap vermedi. Ağ. Ağ. Bəli, bütün renklerin karşılığı ağ elde olur. Buradan geçin biraz bu tipli meselelere de toxunaq. Meselelerde bir mesele vardı. Ona bakabiliriz. Nasıl meselelerde? Dəqiq testdə məsələlər var. Dəqiq neçənci məsələ idi yadımda deyil, amma məsələ hissəsinə baxsaq.
deyərdim. Nömrəsini de ki, baxaq da. Biz bilmirəm, bəlkə bu test deyil heç o. Axırlardaydım. Yox, müəllim, siz bizə PDF atmışdınız. Elə bizim həmin PDF-di, yox. Atmışdınız ya PDF qrupa. Əgər indi atdığım PDF deyirsən, o elə həmin PDF-dir. Hə, indi atdığınız PDF idi. Qoy mən Tamam. ona bir dəqiqə baxıb deyərəm. 43-cü suala baxırıq. Ekranın 512-380 rejimində, 84 rejimində 8 kadr saniyə sürətə malik 16 saniyəlik video failin həcmi 6 megabayt olarsa, bu video failin neçə rəng çalarından ibarət olduğunu müəyyən edin. Burada da deməli mən şəklimin həcmini tapmalıyam ki, bu şəkli hərəkətə gətireyim və video alınsın. Bu tip misallarda demişdi, neyəcəyi vururuq hamısını bir-birinə. 512 vurulsun 384 şaqlı bir noktalarım. Vurulsun 8 8 kadr vurusun ve 16. her kadrım 16 saniye devam edip ve bir pikselim şaqlı noktam var, üfüqün noktam var ama bir pikselimin yaddaşta tuttuğu yeri bilmem. Vurulsun en büyük Bitimi. beraberdir 6 megabayt. 6 megabayt. Bakalım Onda bir. beraberliğimin. Kimin mikrofonu da açıq? Zəhmət olmasa mikrofon bağlayaq. Baxıram ki, bərabərliyim solu en bitdi, sağı isə megabayttı. Bu megabaytı da bitə keçirtmək üçün vuraram 2 üstü 23-ə. Bitdən megabayta bit, bayt, kilo, mega. 512-ni 2 üstü 9 kimi, 384-ü 3 vurulsun 2 üstü 7 kimi yazıram. 8-i yazıram 2 üstü 3. 16'ını da yazıram 2 üstü 4 kimi. 6'ını da yaza bilərəm ki 3 vurulsun 2 üstü 1 kimi. İndi deməli belə oldu. En bit bərabərdir. En bit bərabərdir. 3 vurulsun 7, 3, 10, 19, 23. Düz hesabladım da. Hə? 2 üstü 23. Bir de hesablayayım. 7, 3, 10. Sonra 19. Üstüne 4 gəndə 23. Bölünsün. 3 vurulsun 2 üstü 24. Bak bunlar buradan ixtisar gidecek. Mənim yerin dəyişdiyi yazdığı biz. Aha, düz deyirsən, yerin dəyişiyi yazmışam. Mən de deyirəm, bu niye belə oldu? 3 vurulsun 2 üstü 24. Bu da 23. 2 üstü 23. Bunlar buradan ixtisar gidende burada 1-2 kalır. 3'ler de ixtisar getdi. Qaldı nə? 2. Bir dənə 2. Mən eni aldım 2. Yəni bir pikselimin yaddaşda tutduğu yer. Mənə isə Üçün üstüne bir fark pikselin koyuruz. isə rəng çalarına sahibdir. 2 üstü en düşdürmə görə eni aparıb yazmışdım. Gətirib qoyuram yerinə 2 üstü 2. Doğru cavab olacaq 4 C variantı. Leyla, sualı tapdınsa D nömrəsini baxaq. 51 müəllimə. 51-52 idi. Səhv etdim. Bu sualda problem olan var. Hey. Xeyr müəllimə. Rahat idi. 1.52 baxaq. 53 bax o tipdədir. 53-ə Həcmin qədər. tapırıldı. Bəli, düz deyir. Həcmin tapırıq. Rəngçalar 256, üfüqü istiqamətdə 1280, şaqlıda da 1024. Yəni deyir, şaqlı üfüqü nöqtələrinin sayı bu qədərdir. 1280 vurulsun 1024. O da vurulsun rəng çaları deyib. Hə, bu arada 8 bitir. mən demədim uşaqlar, demədim. Harda tərtib? Tərtib. Bir de rəng dərinliyi. Dərinliyi. Bu sözü görsək, verilən ədədin elə özü bitdir. Yəni en bitdir. Bir pikselin yaddaşda tutduğu yerdir. Bir pikselin yaddaşda tutduğu yerdir. Məndə də baxıram ki, bu 256'ın yanında rəng çaları yazılıb. Nə tərtib deyil, nə dərinlik deyil. Deməli, verilən ədədin özünü 2 üstü n halına gətirirəm. 2 üstü 8, məsələdə 8 bit işlədəcəm. Vurulsun 8 bit. Və baxıram ki, cavabları mega ilə, kilo ilə yazıb. Elə mən də kilo ilə yazım hələ. Bu 2 üstü 10'dur, bu da 2 üstü 3'dür. Bitdən kilobayta keçəndə eləyəcək 2 üstü 13'e bölərəm. İxtisar gedər 1280. 1280 kilobayt. Var mı cavabda? Yoxdur. Deməli 1280 kilobaytı 1024'e də bölmüşük.
1380'i 1024'e bölün görüm. O da eləyəcək. %25. Bir tam %25. Ne var ya? Bu da eləyəcək bir tam %25. Deməli megabayta keçirilmiş. Burada da yazıb ki, 65536 rəngli palitraya malik, 3'ün 4'e ölçülü təsvirin həcmi, 256 rəngli palitrada malik, 3'ün 4'e ölçülü təsvirin həcmindən neçə dəfə çoxdur? 16 Bir bitti. ayrı Bu hesablayıb kadar. tapacağıq da olmaz elə. 3'ün Evet. 4'e 3 vurulsun 4 vurulsun 16 bit. 16 bit. Birinci cümləni hələ hesablayıram kızım. 16 bit. Burada 3 dənə 4 16'ya 64. 64'ü de 3'e vuranda aşağılar. 64'ü de 3'e 190. 192 mi? 192. Aha, 192 bit aldım. Hələ ki bitlə tapdım. İndi bu birisinde de yine de 3 vurulsun 4 vurulsun 8. 8 bit. Niye Leyla 8 bit yazdım bala? Renk palitrası yazılır. Mən deyim ki Ya ben tertip olarsa. Renk sınırlar tertip olarsa. başa ben. Hala. 3, 4'ü 8'de 96. 32. 32'ni de 3'e vurun görün. 96. 32'de 96. 3'e 96. 192, İki defa. 196'dan İki defa. 2 defa azdı. Çok. İki defa ne çoktur değil, iki defa çoktur. Bəli. Başa düştün Leyla. Mən başa düşdüm, ama bu tipdə birden olur, rastıma çıxır. Nə deyim işte, onu da bölürük. Birden yazılır məsələn, iki dəfə azdır, eyni iki dəfə çoxdur. İkisini de bir yerdə verirlər. Bax, onda çaşıram biraz. Azdır götürmüyorsa çoxdur götürüm. Sen mesela şartından bakmalısın da. Bak yazıcı rəngli paytlar 3'ün 4'ü ölçü təsvirin həcmi. Ha, İndi çoxdur deyin gəlir. demədim, çoxu götürməliyəm. Yok bir dənə qulaq. Bak yazıb ki 200, 3'ün 4'ü ölçü təsvirin həcmi 256 rəngli paytların həcmindən neçə dəfə çoxdur. Deməli birinci ikincidən neçə dəfə çoxdur demək istəyir. Biz də hesabladıq ki birinci ikincidən iki dəfə çoxdur. Amma desəydi ki ikinci birinciden ne kadar çok azdır? Ha onda diğerdi ki iki defa azdır. Sen şartı, ben onu sana diyebilmem ki konkret burada bunu götür. Sen artık şartı esasen yazmalısın onu. Ben ne diyebilirim ki? Sen onu şartta bakmalısın ki Başa düştüm. hacimler birbirinden ne kadar farklıdır. Sağ olsun da burada zəhmət olmasa hamı eləyir 59'u. Bəli 59'u həll eləyin. Müəllimə, mən D aldım, E3. Mən de D aldım müəllimə. Qoy bizdə qutaraq sonra hamı olar belə. D Üç. variantı. Ha, biraz cəld ol Leyla, biraz cəld ol bala. Hələ onların D alması o demək deyil ki, onlar düz alıb Leyla. Sən fikrini qarışdırma. Bəlkə onlara biraz cəld ol. Leyla'dan başka hamı alıp cevap. Ben 3 almış. Bəli. Vəfa Nərmin. Hədicə almışsan? Öyle. Dedim axı mən 3. Ha, eşitmişəm sizə qarışdırmışam. Nuranə. Ben de 3 almışım. Ben. Yaza bilmədik. Ben aldım. 3 aldım ben de.
Aldığım. Bəli. Evet. Nətər Bakalım. elədiyimi deyə bilərəm. Yok, ihtiyaç değil. Almışsan süper. Için. Deməli uşaqlar, burada baxdıq. Hə, 62-ni də yazırıq. Əgər bu tipini də yazırıqsa, bununla da yavaş yavaş sağlaşacağız. 62-ni də baxın. -32 A variant. Bəli, Neçə aldı? 30. 32 A variant. Aferin. 32 mənim. Əla. 32. Gözəl. Deməli bu PDF-i atmışam sizə. Bunun içərisində dərsimizi oxuyacaqsınız. Və deyəsən 100 dənə testdir. Səhv eləmirəmsə 100 dənə testdir. Bunu işləyəcəksiniz. Bundan başqa uşaqlar. İnformatika tam bir PDF var. Kainat. Çayını. Bir yerə qeyd eləyin. Gələn dərs kimsə deməsin ki, mən onu bilmirəm. Bilməmişəm. Ay Mehmet. Bəli. Sabah bizim kurukulumuz var. Biz de dördüncü inceleyeceğiz. Yox, deyəcəm mən sizə. Tələsmə. Mən deyəcəm sizə. İnformatika tam bir PDF var. Ben. Onu zəhmət olmasa qeyd edin. İnformatika tam bir PDF-dən ən axırlardadır. Kompüter qrafikası. 100 dənə testdir. Onu oradan işləyəsiniz, bunu da buradan işləyəsiniz. Aydındır. Ama əsasən də nəzəriyyəni əzbərləyin. Əsas nəzəriyyədir. Nəzəriyyə hissəsini əzbərləyin. Çox da əzbərləyəndən sonra da asan testlərdir. Nərmin, narahat olma. Oxuyanda görəcəksən ki, asandırmış. Zaten Yaşmıyorum. əvvəldə keçmişdim. Doğru. Yaxşı, gecəniz xeyrə qalsın. Allaha əmanət olun. Sağ olun Sualı eləyə Sağ bilirsiniz. olun Mehmet. Siz sağ olun. Sağ olun Mehmet.